Baxın görün, bunların arxasında hamının, Heydər Əliyevi götürün, o vaxtı Hindi İlham Əliyevi, üç rəngli bayrağımız durub. İndi baxın görün, bu üç rəngli bayraq Azərbaycanda bu günləri necə işləyir? Heç biri bu günləri işləmir. Yəni ki, forması var, məzmunu yox. Yəni ki, bu günlər həqiqətən bu belədir. Və məhz buna görə, bunların imkanı olsaydı, bunlar bundan da imtina eləyərdilər. Başa düşürsünüz, sadəcə olaraq bunlar bunu edə bilmirlər deyə. Çünki bomba kimi partlaya bilər də. Çünki belə məsələlər var ki, hansını ki bunlar o xətti, qırmızı xətti hələ ki keçmirlər. Fikir verin, Azərbaycanda iki nəli heykəl durub bu günləri. Nəriman Nərimanovun, Heydər Əliyevin. İkisi də eyni formada. İkisi də kimlər? Biri, ən birinci bizim Komünist Partiyasının birinci katibi, bu da ən sonuncusu, belə götürək də. İkisi də Nəriman Nərimanovun lap simvolik də olaraq. 72-ci ildə Heydər Əliyev bu monumenti gəldi, o keçmiş Sovetskidə, indi Nərimanov prospektidir deyəsən, orada qoymuşdu. Deməli, o hindiyə özü də təşkil eləmişdi, özü də açmışdı 78-ci ildə. Hindi, baxın görün, 91-də hakimiyyət dəyişəndə Kirovun heykəlini biz götüzdürə bildik. Şaumənin, Kirov Rus idi. Şaumənin heykəlini götüzdürə bildik. O da bizdə oldu da, birinci katib. Belə baxanda da Sovnarkom sədri idi. Erməni idi. Onunkini də götürmüşük. Bununkini Nəriman Nərimanlı. İndiyə kimi götürmədi. Nə o zaman biz götürə bilmişik, nə indi. Niyə görə? Çünki belə məna bundadır. Bu çox simvolikdir. Necə Rusiyada, Mavzoleydə Lenin var ha. Necə Stalinin qabağına oraya gəlib qoyurlar gülləri. Baxın görün, Rusiyada bir sorğu keçdiriblər. Stalin birinci yerdədir. Stalin bu günləri birinci yerdədir. Lenin də o tərəflərdədir. O biriləri daha demirəm də, İvan Grozny və o birisiləri. Niyə, hardan bu irəli gəlir? Elə buna görə Lenin hələ ki mavzoleydədir. Lenini götürüb oradan qabristanlığa bastırmasınlar. Yəni ki, necə Almanlar Hitlerin vaxtında, siz bu günləri Almaniyada Hitlerin nə mavzoleyi var? Hitlerin adına heç büst da yoxdur, barilyef də yoxdur yaşadığı evdə. Hitler, Bormann, Goebbels, kimi istəyirsiniz? Rusiyada bunlar sağdan solda, hamısı onlarda var. Azərbaycanda da həmçinin. Ayna Sultanovun heykəli var, var. Ayna Sultanov kim olur? O birilər daha demirəm də, Nəriman Nərimanovdan o birilərə qədər. Bu günlər bu hamısı ola ola. Siz nəyi gözləyirsiniz bunlardan ki, hansı ki ömrü bu? Bunlar 28 apreldə Sovet işğalı olan günü onlar üçün bayram olub. 28 may onlar necə bunu bayram eləsinlər? 28 may onlar üçün Heydər Əliyev özü nə qədər nitq söyləyib bu 28 may əleyhinə, SSR vaxtında da birinci katib olanda, KQB-nin sədri olanda, müsavatçıları söyəndə. Sonra da 91-dən sonra konyuktur. Yəni ki, bu günlər belə deyirəm. Bunlar prinsipsiz insanlardır da bunlar. Ona görə bunlardan gözləmək ki, bunlar nəsə edəcəklər 28 mayda Məmmədəmin haqqında. Bu yaxında yadınızda da o saxta ziyalılarla görüşdə hələ ki orada baxıram utanmaz təklif elədi ki, Hacı Zeynalabdin Təqiyevin heykəlini harada açsınlar? Yadınızdadır da o bulvarda. Məmməd Əminin heykəli olmalı idi orada. Təsəvvür edirsiniz, bu elə belə deyil. Ona deyiblər, bunu dilə gətirdi. Məmməd Əminin bu günləri universitetdən orada monument yanmalı idi, götürüblər. Və s. və yaxud da xırdalamırın da. Hərə baxırsan, Heydər Əliyevin ailəsi, özü, qardaşı, qaynatası, arvadı və s. və yaxud. Hamısı da akademik. Hamısı akademik. Çilenkor da yox. Hamısı akademik. Ona görə bu ola ola. Siz bu günləri nə gözləyirsiniz bu davamcılardan? Heç nə. Çünki bunların kökü, ideoloji baxımdan kökü kəsilməsə, bu hələ ki davam edəcək.